Anam xalçanı qururdu, biz də oturub toxuyurduq. İndi gördüyüm iş hal-hazırda əlimdəki küzü işidir. Xalçanı uzatmışıq, indi də küzüsün gedirəm. Sənəti çox sevirəm. Mən öz anamdan öyrənmişəm bu sənəti, indi də qızıma öyrədirəm. Bu dəzgahdə qızımla bir yerdə oturub toxuyacaq. O vaxt çox çətinlik çəkirdik, ancaq indi çox asandı. Hər bir işimiz hasatçılıqlandı, heç bir problemimiz yoxdur. Eşitdim, hasatçılıq açılır. Mən də gəldim, müraciət elədim. Toxucu kimi yazıldım. 3 ildir də işləyirik bu xalçaçılıqda. Həm sevdiyim işi görürəm, həm də bu işlə mən ailəmi dolandırıram. Çörək pulum buradan çıxır. Bura gələn nədir? Bu mənim 6-cı xalçamdır. Hamısı da böyük ölçüdə olan xalçalardır. 3-2-yə toxumuşam, 2-nin 8-də toxumuşam. İndi də hal-hazırda qurduğum xalça 1.60-in 2.70-ədir. Bacarıram ki, çalışdığım qədər gözəl çıxsın xalçam. Öz əl sənətimə baxdıqca mən həvəslənirəm, can atıram ki, daha da gözəl olsun. İnşallah innən belə də bundan da gözəl xalçalar kəsərik, toxuyub kəsərik. Gənc qızlara məsləhətim odur ki, hamısı gəlsin, öyrənsin, əsl qadın sənətidir. Əsl xanım sənətidir ki, təmiz, mismil sənəti olmayıb, oxumayan xanımlarımızın hamısı gəlib burada sənət öyrənə bilərlər. Durum toxuyam, xoşum gəlir. Mən sevirəm, bu yaşımda olsam da yəni çox sevirəm. Şəraitimizi qəşək yaradı bu ölkümə. O vaxtı belə deyil idi. İndi gözəldir. Sağ olsun belə dövlətimizə. Oğlum vətən müharibəsində iştirak eləyib, döyüşlərdə iştirak eləyib, gedib çıxıb Şuşaya. Şuşadan bu qaçın, bu həvəni, bu qaçını, bu bıçağı gətiribdir. Mən də bir gözəl xalça toxuyub, aparıb salacağım Cəbrayıl. Ağbircəklər deyər ki, əgər barmaqlarında ananın, əlində darağın izi olsa, deməli sən əsil xalçaçısan. Əzmə söykənən bu işi həvəslə, maraqla və ən əsası sevgi ilə görən bu toxucular isə işini peşəkar şəkildə görənlərdəndir. Mən nağlım kəsəndən evimizdə xalça qurulub, toxunub, atam dəzgahı hazırlayıb, mamam ipləri hazırlayıb, özümüz boyamışıq, özümüz başqa xalçalardan çeşir götürmüşük. Evdə böyük, 4 bədən məndən böyük bacım olur. Dəzgah hazırlanıb, qurulub, hər il toxumuşuq evdə xalça. Mən də görmüşəm, öyrənmişəm. İlmə vurmağım belə yadıma gəlmir. Ağlım kəsəni toxumuşam. Sonra çox xalça toxumuşuq. Birinə pay vermişik, hədiyə vermişik. Qonaq gedəndə özümüzlə pay aparmışıq. Ailədən biri ailə qurub, ayrılan zaman ona cehiz vermişik. Qardaşım gilə ayrıb ona pay vermişik. Evin döşəməsi üçün istifadə eləmişik. Sonra da toxumamışıq 35 il. Sonra eşitdim, burada xalça toxunur. Evi qardaşımın yoldaşı deyildi. Mən də gəldim, müraciət elədim. Toxucu kimi işə girdim. 2 ildir də burada işləyirəm. Daha rahat, daha dəzgahlar rahat. İplər hazır gəlir. Toxuyurum. Sevirik sənətimiz. Gənclərə də məsləhət görərdim ki, daha rahat, daha yaradıcı sənətdir. Yaradıcılıqla məşğul olmaq kimi bir şeydir. Gəlsinlər, məşğul olsunlar, pul qazansınlar, həm də əsrləri sakit olsun, yaradıcılıqla məşğul olsunlar.